Salam, bu sualda bizdən x bucağının dərəcə ölçüsü soruşulur. Biz burada görürük ki, 43 və 47 dərəcəli bucaqlar var və bunların cəmi 90-dır. Biz buradan bərabər tərəfli üç bucaq yaratmaq adına A təpəsindən 17 dərəcəlik, D təpəsindən isə 13 dərəcəlik bir bucaq. Bura 17 dərəcə olur, bu hissəsi 13 dərəcə olur. Və 30-30 AOD bucağı 120 dərəcə olur. Və 60-60, bu hissədə 60 dərəcə olur. Burada məsələn bir dənə K xətt desək. Yəni AKD üçbucağı bərabər tərəfli üçbucaqdır. Yuxarıdan hündürlük çəksəm, çəkdiyim hündürlük həm median, həm təmbrən olur və AOD bərabər yanlı üçbucağının təpəsindən keçir. Buranı ilə işarələyək. Bu xətt gəlir, keçir buradan. Həm median, həm hündürlük rolunu oynayır. Və belə bir şey var. A, O deyə bərabərdir. Nəyə görə? Çünki bu bərabər yanlı üçbucaqdır. Eyni zamanda bunun xaricinə çəmbər çəkilmiş kimi baxsaq, KO da onlara bərabərdir. Belə çıxır ki, A, KO bucağı bərabər yanlı üçbucaqdır. Eyni zamanda biz DB xəttini uzatsaq və bu hissəyə bir dənə H desək, buranın 90 dərəcə olduğunu 30-60-a görə görürük. Və deyə bilərik ki, AOK üçbucağında çəkilən OH hündürlüyü həm median, həm təmbrəndir. Yəni bu hissələr bir-birinə bərabərdir. Eynisini digər tərəfdə də deyə bilərik ki, burada 90-dır, yenə 30-60-a görə görürük. Bərabər yanlı üçbucaqlardır. Bu hissə bir-birinə bərabərdir. Buraları gördük. İndi mən K-dan B-yə bir xətt çəksəm, görərəm ki, bu xəttdə bura bərabərdir. Nəyə görə? Çünki bunların oturacaqları da eynidir, bunların hündürlükləri də eyni. Demək, hipotenuzlar da eyni olmalıdır. İndi bərabər yanlı üçbucaq alırıq. Bu hissə 17 dərəcə olur. Eyni prosesi bu tərəfdə də eləsək, bu hissə də 13 dərəcə olur. Eyni qaydalara görə ki, bərabər yanlı oturacaqlar eynidir. Hipotenuz hündürlük, üzr istəyirəm, eynidir. O zaman hipotenuz da eynidir. Və ən başa qayıtsaq, ən başdakı anlayışa görə də bizim A, O, K bərabər yanlı üçbucağımız var idi. Burada oturacaqdakı bucaqlar bir-birlərinə bərabərdir. Əgər bura 30 dərəcədirsə, bu hissədə 30 dərəcə olmaq üçün bura 13 dərəcə olmalıdır. Eynisini KO üçbucağına tətbiq edəsək, bu hissədə 17 dərəcə olmalıdır ki, buralar 30-30 eləsin. Bura kimi də aydındır. İndi biz köməkçi xəttlərdən istifadə edərək, həm də bərabər yanlı üçbucaq qaydasına görə B-dən bir BZ xətti çəksək, 13 dərəcəlik və həmçinin C-dən CZ xətti çəksək 17 dərəcəlik. 2 daxili bucağın cəmi olaraq qonşu olmayan bir xarici bucağa bərabərdir. 13-13 bu hissə olur 26. 17-17 bu hissə olur 34. Və bu hissədə 120 daxil, o zaman bunun qarşısındakı bucaq da 120 dərəcə qarşılıqlı bucaqlar qaydasına görə o hissədə 120-dir. Burada diqqətli olmalı olduğumuz şey bu hissə 60 dərəcədir, bu hissə 120 dərəcədir. Yəni 60 ilə 120-nin cəmi 180 edir. Yəni qarşı bucaqların cəmi 180-dir. O zaman biz bunların xaricinə çevrə çəkə bilərik. Bura bir dənə də çevrə çəkdim. Və x bucağının söykəndiyi qövs 26-nın söykəndiyi qövsə bərabər olduğu üçün x-ə 26 demək olar. Və yaxud da 26-nın qarşısında olan söykəndiyi qövs, bəlli bu qövs 26-nın 2 qatı 52-dir. X 52-nin yarısı çünki həmin qövsə söykənib baxır. O hissədə 26. Bu qədər.